Hər kəs salam dostlar, mən Abdullah bu günlə qarşınızdayam. Bu gün sizə WhatsApp token təqdim edəcəm. Budur, bu proyekt nədir, nədir, nə şəhər, hamısı haqqında məlumat edəcəm. Daha çox təzə proyektlərin gəlməyini istə, yorum ataraq bunu mən bilirəm, yəni çatmayın. Söz təşəkkür edirəm dostlar, gördüyümüz saatimizin ana planı bu şəhətlər daha qarşı səhif açır. Dostlar, proyektdə maraqlı edilən bir şey edəyim də, market cap'in verilərini aşağı qoymaq və anbanın tokenlərin qiymətini izləmək dostlar. Burada gördüyümüz bir Ethereum qiyməti bu qədər, WhatsApp tokenin qiymətini qoyublar, Bitcoin'in, BNB'nin və s. dostlar. Burada belə bir logomuz var dostlar, burada diqqətimi çəkin odur ki, burada logonu görə bilərsiniz. Bu logo ilə bu logo eynidir dostlar. Website grafikin dizaynında buradan çox xoşuma gəldi dostlar. Yəni işlərini həqiqətən yaxşı biri də təfif ediblər. Buradan open link deyirəm dostlar. Bunların white paper-lərini incələyəcəm. White paper-lərin videodan əvvəl çox geniş və çox rahat white paper-i dostlar. Hamı incələyə bilər. Ən gördüyüm genişliyi bütün səhifəni tutur. Buradan girib özünüz bir-bir incələyə bilərsiniz dostlar. Yazıların böyüklüyü və sərə çox ideal vəziyyətdədir. Yəni özünüz də görsəz, hamısı rahat bir şəkildə oxuya bilərsiniz dostlar. Məhz elə qarşı web sayı dizayn edilir dostlar. Burada kompüter üçün yerlərini də qoyublar. Rahat məplərini qoyublar dostlar. İndi biz təbii ki, bunun hamısını white paper-dən, yəni white deyil, saytdan izləyəcəyik. Buradan buy here bölməsindən dostlar daxil olub bank hesabdan alınır. Əgər bank hesabdan almasanız buradan kontrakt edəsiniz kopyalısı dostlar. Daxil olsuz Procoin-ə. Mən buradan həm qrafiklə baxmağı, həm də almağı çox sevirəm dostlar. Çünki bu coin mənə çox rahat gəlir. Daxil olmam bura token adresini yapışdıram dostlar. Vasa token gördüyünüz kimi anında qarşıma çıxdı və buradan Vasa token bütün qrafiklərinə və sərə baxa bilərəm. Gördüyünüz kimi market cap'in 173 bin dolar olduğunu və qiymətinin dostlar qalxıb düşdüyünü görə bilərik. Ən son belə bir partlama eləyib dostlar bura kimi və bir BNB-li və sərə alış yapdı dostlar. Gördüyünüz kimi 399 dolar. Satışlar əşyaları və sərə çoxdur. Girib özünüz incələyə bilərsiniz. Burada nə edə bilər? Trade bölməsindən dostlar necə ala bilərik? Maksimum deyirəm dostlar. Maksimum mənə qədər düşəcək. Bu qədər BNB-dir. Əgər 0.1. Burada swap-a bir dəfə tıkladıqdan sonra dostlar bizim qarşımızda Metamask səhifəsi açılır və Metamask səhifəsində rahat bir şəkildə buradan alım edə bilərik. Yəni siz də buradan rahat bir şəkildə alım edə bilərsiniz. Mən indi ücret yox deyən ala bilmərəm dostlar, amma pul atıb 100% mən bu proyektdən yararlanacağam dostlar. Çünki həqiqətən özümün sevdiyim proyektlərdən biridir. Buradan çıxıram yəni veb saytlarını incələməyə davam edək dostlar. Veb saytda aşağı düşəndə bunların proyekt haqqında məlumat var bizə belə deyir. Bunlar nədir, nə deyir, nə işə yarayacaq, gələcəkdə hədəflər nə olacaq və s. dostlar. Bunlar haqqında məlumat ala bilərsiniz. Bunların hədəfləri dostlar, bunlar SME blockchain üzrə inkişaf edəcəklər dostlar. Bunların ən böyük SME platforması olacaq. SME nədir dostlar? SME yəni ki, bunlar sayəsində bir necə deyək, yəni bizim təkcə Baxel ADS var dostlar. Yəni bunların çıxartdığı öz telefon communication vasitəsilə bütün dünyədə əlaqə saxlamaq olacaq. Məntiqli və ağıllı bir fikirdir dostlar. Kriptonu əldə edə biləcəyi yerlərdən biridir. Burada gördüyünüz kimi rahat məbləğlər haqqında məlumat verilir. Veb saytda orada likvid alınacaq dostlar. Sosial media branding başlayacaq. Veb saytda launch olacaq. Marketing başlanacaq. Daha sonra CoinGecko, CoinMarketCap gələcək. Daha sonra dostlar Collectium gələcək, Waves Exchange gələcək, token yandırılacaq, audit olacaq, decentralized platform gələcək, staking olacaq, partnership olacaq, marketing gələcək. Bunların hamısı özü bizi incələyə bilərsiniz. Buradan dostlar donate eləmək üçün bizə bir adres verə bilərsiniz. Əgər sizə donate eləməsəniz, bu adresə donate eləyə bilərsiniz. Buradan partnerlə və CoinMarketCap var dostlar. Bu token CoinMarketCap-da qazanacaqsınız. Nömrəmi sizə göstərirəm dostlar. Girib hamısını incələyə bilərsiniz. Yəni belə bir şəkildə rahat bir şəkildə hamısı var. Daxil olan bura, burada gördüyünüz kimi qiymətini görə bilərəm anbaan. Buradan Binance Smart Chain zənciri olacaq. Nə olur? Görə bilərsiniz. Burada all time high-ın və s. görə bilərsiniz dostlar, incələyə bilərsiniz. Ən çox qiyməti nə qədər olub, nə qədər düşüb və s. bunların hamısı bir-bir öz vizitləməyi də yaddan çıxartmayın. Burada Nomadic-dən qarşımıza çıxır token, buradan incələyə bilərik. Nə işə yaradığını və s. hər hansı bir tokenin siz buradan qiymətini izləyib al-satını eləyə bilərik. Buradan çıxıram dostlar, veb saytınızı incələməyə davam edəcəm. Bunların yaxın gələcəkdə Voice Swap gələcək, NFT qalereyası gələcək, NFT Market Cap və Voice Grant gələcək dostlar. NFT Market Cap burada ən önəmlilərindən biridir. Bunun haqqında məlumat verim. Bunların Metaverse proyekti çıxacaq dostlar və Metaverse proyekti sayəsində siz NFT Marketplace-dən aldığınız kartları Metaverse-də istifadə edə biləcəksiniz dostlar. Metaverse-də hər hansı özünün bir bazası və s. olacaq. Yəni orada satış və s. edəcəksiniz, real pullar qazanacaqsınız. Məntiqli və maraqlı bir ideyadır. Siz də girib özünüz incələməyi yaddan çıxarın. Mən bunu hər dəfə deyirəm dostlar, çünki mən detallı məlumat vermirəm. Mən sadəcə üzdən keçirəm dostlar və daha əsas, daha mən əsas məlumatı verim. Siz detallı almaq üçün məsələn tutaq ki, necə olacaq, neçə dənə market olacaq, nə qədər NFT sayılacaq. Bunların hamısını girib özünüz araşdıra bilərsiniz. Burada ən çox verilən suallar, necə almaq olar və s. bunlar var. Gördüyünüz kimi turist valyutu yükləyin və ya da Metamask yükləyib ala bilərsiniz. Mən bir dəfə göstərdim. Copy kontakt adresi, payment hesabı və buradan Polkoin ilə çartı yoxlaya bilərsiniz. Community-lərin linkləri var dostlar. Daxil olan bunların Twitter hesablarına baxmaq olar dostlar. Twitter hesablarına daxil oldu 14 min takipçi olduğunu görə artıq və 38 tweet atıblar dostlar. Like atıram, yəni follow edirəm bunları.
bunlardan sonra postlarına. Aşağı yönlere bunların airdrop'u başlıyorsunuz. Airdrop için böyle botun linki var. Ben bunu açıklama isimine koydum. Siz de katılman yerden satmıyorsunuz. Toplamda 3.3 milyon verecekler. Ve 200 bin verecekler. 17 Mart'ın 20'si bitiriyorsa bir aklınız cümlemiş. Like atıran bunlardan sonra postuna airtail olmasa çözü düşüm 65 milyon yorum gelip. Böyle bir like atıran bunların postuna en son postuna like atıran böyle bir NFT gelip olsa buna da like atırım. Sizin özünüzde cilibini izleyebilirsiniz eğer maraqlı gelirse. Bunların daxil olan Telegram sayfalarını indirilmeyi dostlar. Telegram sayfalarına karşıma atacağız. Vasya Token. Vasya Token'de artık ben varım. Hani bu da bizim Azerbaycan'da cibir. Food'da artık karışlar gidiyor. Çok meşhur dostlar. Bu sizin önünüzde cibir izleyebilirsiniz. Eğer maraqlıdırsa. Hani burada an söhbətleri vesaire. Vesaire community marketing proposal hakkında mamut haber. Eğer marketing istiyorsanız burada donation etmeyi yadından çıxartmayın deyil. Yani sizin de bu coin'i dəstəyi için ona donation edebilirsiniz. Rahat bir şekilde. Buradan çıxabilirim. Artık məncə elə bir şey kalmadı dostlar. Her şey hakkında məlumat verdim. Vasya Token sayfasına geri qayıdıq dostlar. Gördüğünüz gibi artık məndə web saytında qabağına çıxır. Bu günü bu kadar. Kanalıma abunə olmağı, videomu bəyənməyi, daha çox bu təzə proyektlərin gəlməyinizsə yorum atıraq bunu mənə bildirməyi yadınıza çıxartmayın. Gələcək videoda görüşəndə sağ olun, salamat qalın, nəzərə yaş baxın. Görüşənə deyin. Goodbye.